Orxan xəyalı əmisi şəhid olmuşdu. İtkin düşmüşdü. Orxanın xəyalı o idi ki, gedəcək əmisinin qisasını alacaq. O xəyalları da yerinə yetirdi. Əmisinin qisasını almağa getdi. Bir daha geri qayıtmadı. Mən oğlumla fəxr edirəm. Getməmiş evdə dedi, annə fəxr edəcəksən ki, şəhid annəsən. İstərim o bir oğlum da getsin Orxanın arxasınca. Orxanın qanını, qisasını alsın. Biz ermənilərdən qorxmuruq, hər zaman fəxr eləmişik. Özümüz Ermənistandan anadan olmuşuq, biz heç zaman onlardan qorxmamışıq. Bugünkü günə də qədər qorxmuruq. Hər zaman, hər zaman, bugün mən annəsini çağırsana, mən annəsi də gedəcəm. Oğlumun qisasını almağa mən annə də gedəcəm. Oğlum da gedəcək. Hepimiz, birbirleri də gedəcək, hepimiz gedəcək. Xəyalları çox idi, sözlü idi. Pandemiyadan da sonra inşallah toy eləməliydik, kismət olmalı.